Mən Quranbayev Danyar, 1999-cu il Ürgən şəhərində doğulmuşam. İr tərəfdən keç-keçə futbol oynayanmız. Keyin məktəb qaydaları oxuşqa öncəlik qızıqış bulmayan, amma matematikə fəniyə cüda qızıqqam mən. Həyatda uçayan qiyinçiliklərim ailəvi axvalınızı doğru gələdi. Yəni, onamın kəsəlçiliyi. Kollejdə birinci, ikinci kurslarını onam qatıq bir tatlı olub qalıyan. Hatta bu yerdə şifakarlar ümitsizlənib, ölə deyən dərəcəyə alıb geçkəndə onamla. Şunda xəm, özümüzgə bolyan şanışqı yox etmək hazırda şu qiyinçiliklərini əstə-əstə yengib aldıq. Adam özüzgə bolyan İşanışını yox etmək, yaxşı nəsələ haqqıda oyləb, hər daim xəyatdan zəvqlənib yaşayış gərək. Xəyatda cəmiyyət kekirəkli insan mövcudu haqlayıbən, yəni bir əvgə faydam təqməsə, əvgə zərərim xəm təqmədiyə insan mövcudu haqlayıbən xəyatda. Özü yaxdırgan kəsibini təlləşi gərək. Kəsibini pul üçün təlləsə, bu kəsibə qurub işgə fəqat barıb gələdi, amma özü üçün təlləsə, ondan zəf qaladı, ondan bir motivasiya aladı. Baxtlı yaşayış üçün mənim fikrim üç dənə ərsəyə itibar veriş gərək. Birincisi, sağlıq. İkincisi, ailə əzalərəyə itibar. Üçüncüsü, ətraf mühitə itibar veriş gərək. Mən bu data oku mərkəzini arxitektura dizayn yalanışını tüketkəndən son özümlə şəxsi layihə uyumlu açış niyyətim var.